Salam, hər vaxtınız xeyir müəllimlər. Bugün sizlər üçün MIQ və sertifikasiya imtahanına düşə biləcək maraqlı bir sualın izahını verəcəm. Sualımız təzyiq mövzusuna aid bir sual. Sualda deyir ki, eyni həcm bölməli ağzı açıq 3 borudan ibarət birləşmiş qabda M kranı bağlı olduqda X nöqtəsində suyun yaratdığı təzyiq 10 P olur. Baxın, suyun yaratdığı təzyiq necə tapılır? Rho, J, H ilə, düzdürmü? Burada hər damanın hündürlüyünə H desəm, X nöqtəsinin üzərində olan maye sütununun hündürlüyü 4H-dır. Deməli, X nöqtəsindəki təzyiq budur. Rho J vurulsun 4H-a. Məsələdə bunu 10P olaraq veriblər. Düzdürmü? Məsələdə bu 10P, 2, 4 daha üzr istəyirəm, 5 damadır. 1, 2, 3, 4, 5H-dır. O zaman buradan Rho J H-ı alsaq, 10 böl 5-dən bu eləyir 2P. Rho J H hasılı 2P. İndi deyir ki, M kranı açılacaq mayenin tarazlığı əldə olunanda. Bu M kranı açılandan sonra, baxın, bura boşdur. Demək ki, su ilk başda bu hissəyə dolur, sonra buranı doldurur. Ondan sonra gəlib bu hissəni doldurmuş olur. Nəticədə bax, 3 dama özü doldu. İndi daha sonra nə olur? Bax, X-in üzərində nə qədər maye var? 5 maye var, düzdürmü? 5 qab doluydu X-in üzərində. Qabların həcmləri eynidir. Nə qədər getdi? 3'ü. Yəni bax, bu gedib və bu gedib. X-in üzərində 2 dama su qalıb, düzdürmü? Həmin 2 dama suyun, deməli, bir daması bura gedəcək, bir daması da bura gedir. Bu birləşdirici boruların həcmi nəzərə alınmır. Deməli, görürük ki, o zaman Y-in üzərində olan maye sütununun hündürlüyü, baxın, bu qədər oldu. Yəni, 3 dama hündürlüyündədir. Hər damanın hündürlüyünə biz H deyirdik. Deməli, Y-in üzərində artıq 3H-lıq maye olduğu üçün təzyiqi olur. Rho J vurulsun 3H-a. Rho J H dediyimiz 2P idi. 2-ni 3'ə vursaq, deməli, Y-in üzərindəki təzyiq 6P-ni vermiş olacaq. Doğru cavab olar C variantı.